Əzadarlıq budur. Kəş bunu dinləsinlər insanlar. Ona görə ki, yox ki, mən danışıram. Ona görə ki, uzaqdan baxıb tənqid eləməsinlər. Zamanı yenə deyirəm, keçib. Day, o zaman deyil desən, 5-10 dənə cahil gedir orada ağlayır. Bunun sayı ildən ilə artırsa, milyonları əhatə edirsə, otur zəhmət çək, alimsən, ziyalısan, təhlil elə, gör səbəb nədir. Damğalayıb üstündən keçmək asandır. Otur təhlil elə, mənə qan edici söz denən burada. Nə qədər cahil? Hansı sayda? Dünyanın cahilləri hamı yığılıb İmam Hüseyin əza saxlayır. Bu qədər primitiv düşünürsən. Otur qan edici cavab ver. Otur elmi yanaş, hissləri kənara qoy. İndiyəcən sovet təbliğatının sənə təlqin elədiyi fikirləri çıxart beynindən. Otur buna bir fenomen kimi yanaş. Denən bu nədir bu aşura fenomeni? Bu nədir? Bunu oturaq izah eləyək, təhlil eləyək. Başa düşməyə çalışaq. Qəhrəmanlıq o qədər mühümdir ki, qəhrəmanlığı əfsanə də ifadə eləsə müqəddəs olur. Olmayan bir şeydir, cəmat bilir ki, bu olmayıb. Qəhrəmanlıq dastandırsa, əfsanədirsə, insanları cəzb eləyir. Ruhun əyləncəsidir qəhrəmanlıq salnaməsi. Qəhrəmanlıq sənətdən gedəndən sonra yerini şəhvət alıb. Qərbin böyük bəlası bundadır ki, qəhrəmanlığı dəfn eləyib. Qəhrəmanlıq yaradacaq amili itirib. Bilmir, nədən qəhrəmanlıq yaratsın. O gedəndən sonra yer qalıb boş bihudə şeylərə, yerini ona verib. Cəmat puç şeylərlə əylənirlər. Cəmat bihudə şeylərlə əylənirlər. Cinsi ehtirasla əylənirlər. Ehtiras səhnələri ilə əylənirlər. Çılpaq çıxardır səhnəyə birini soyundurur, əylənirlər. Üzr istəyirəm. Bu olmayanda yerini ona verəcək. Biz İmam Hüseynindən çox razıyıq. İmam Hüseynin o kəsilən əllərindən öpürük ki, ilin günün bu vaxtı, dünyanın bu düzənində, ki deyirlər, hər şey insanın keyfi üçündür, gəlir bu düzənə meydan oxuyur ildə bir dəfə. Gəlir deyir, yox, mən başqa yol təklif edirəm bəşəriyyətə. İmam Hüseynin Kərbəlası bəşəriyyətə alternativ yol təklif edir. Bu düzənin axınının tam ziddinə eşq yolu təqdim edir. Eşqin məhsul olan fədakarlığın gözəlliyi cazibəsinə alır insanları. İldən ilə də artır. Öz təkrar dastanları ilə gəlir. Təkrar rozələri ilə gəlir. Hərdən deyirlər ki, rozə təkrardır. Deyirəm, rozə təkrar olar da. Nətər eləyək? Hadisə baş verib, onu oxuyuruq. Onu danışırıq. Təzə nə? Danışaq. Təkrardır, amma yormur qətiyyən. Sözü başlayırsan, hamı bilir ki, hara gedəcək axırı. Amma deyir ki, gözləyir ki, yenə desin, yenə dinləyək. Yenə desin, yenə dinləyək. Yormur. Tarixdə bir dəfə bu qəhrəmanlıq baş verib. Bu qədər, yəni fədakarlıq bir dəfə baş verib. Ona görə gözəlliyi cəzb eləyir insanı. Bu, həmin gözəlliyidir ki, xanım Zeynəb ifadə elədi. Dedi, ma rəeytu illa cəmilə. Gözəllikdən başqa bir şey görmədim Kərbəlada. Bu, həmin gözəlliyidir. Biz bu gözəlliyin əsiriyi, valla. Valla o gözəllik olmasaydı, 1000 dənə hədis oxu burada ki, burada oturmaq savabdır. Bir adamı gətirə bilməzdi, ne bura? Mümkün deyildi. Evdən çıxıb gəlir, savab yoxdur yadında. Bilmir ki, nə üçün gedir. Gözəllik çəkir, gətirir. O da gözəlliyə qiymət verən adamlar cəzb olunur. Ruhunda gözəlliyə yer saxlayan adamlar. Məhəbbət bu gözəlliyin harasındadır, Kərbəla gözəlliyinin? Hər yerində. Bütün doldurub onu. Təsbihin sapı var, bütün dənələri yığır. Kərbəla fraqmentlərinin hamısını bir sap kimi məhəbbət yığıb bir-birinə. Düzüb və gözəllik tablosu yaradır. Gözəl bir sənət əsəri yaradır. Elə bir gözəllik yaradıb ki, otur tamaşa ilə məhəbbət qəhrəmanlıq yaradanda bir gözəl səhnələr ortaya çıxır ki, otur həsrətlə tamaşa ilə. Ümumiyyətlə, bilirsiniz, məhəbbəti ya sənəti ifadə edir, ya qəhrəmanlıq. Başqa cür ifadə olunmur.
Məhəbbəti sözlə ifadə edir. Şairlər var, yazır. O məhəbbətdir. Məhəbbət cuşa gəlir, çevrilir olur sənət əsəri. Füzuli yaşayacaq həmişə. Çünki eşqin təlatümünün necə deyim sənə nəticəsidir. Eşq cuşa gəlir, çevrilir misraya və yaşayır. Çünki alt qatı eşqdir, məhəbbətdir. Məhəbbəti ancaq incəsənət və mədəniyyət ifadə edə bilir. Söz ifadə edə bilmir. Söz yəni belə nəsr, adi, danışıq. Nəsr o mənada danışıq. Sənət bunun üçündür ki, məhəbbəti ifadə eləsin. Bir də qəhrəmanlıq ifadə edir onu. Kaş sənət adamlarımız eşq əhli olardı. Ən gözəl əsərləri yaradardılar, biz də oturub tamaşa eləyib zövq alardıq. Sənət adamı müqəddəs adamdır, olmalıdır ən azından. Çünki hər bir adamın ruhiyyəsi onun məhsuluna, onun sənətinə təsir göstərir. Bir şey eşqlə yarad, cəmat zövq alacaq. Görsən, məsələn, hansısa bir bədii bir tərtibat verəndə nəsə, məsələn, deyirəm, bir su içəndə plastik qabdan çox kasada içəndə başqa cür. O kasanı düzəldən eşqlə düzəldir, sonra sirayət edir onun məhsuluna. Söhbət təkcə teatrdan, filmdən, musiqidən getmir. Hər bir sənət əsəri eşqin məhsulu olursa, o Həzrəti Nuhun dastanı var. Yəni, Nuh kuzə düzəldir, bazarda satır, onunla güzaranını təmin edir. Bir nəfər gəlir, kuzələrin hamısını alır Nuh əleyhissalamdan. Deyir, neçəyə satırsan, deyir, filan qiymətə, deyir, ala pulunu ver mənə. Hamısını alır, gözünün qabanda başlayır sındırmağa. Nuh deyir, deyən, niyə sındırırsan kuzələrimi? Deyir, sənin deyil ki, almışam. Kuzə mənim də özüm bilərəm. Deyir, axı, mən onların hamısını eşqlə, məhəbbətlə yaratmışam. Deyir, mən Cəbrailam gəlmişəm. Allah da deyir, bəs insanları mən də eşqlə yaratmışdım. Niyə qarğış elədin ki, qərq oldular sudamsı? Bir adam öz əsərinə ürəyin qoyursa, məhəbbətlə onu xəlq eləyirsə, yaradırsa, adam ondan zövq alır. Cəzb eləyir insanı. Məhəbbət gözəlliyi doğurur. Vələkinnə Allah həbbəbə iləykumul iman və zəyyənəhu fi qulubikum. Allah imanı sizə sevdirdi və gözəlləşdirdi. Məhəbbət sonra gözəllik. Məhəbbət olan yer hər şey gözəldir. Eşq olan şey hər şey gözəldir. Sizə bir əsər nümunəsi, bir incəsənət mədəniyyət nümunəsi təqdim edəndə birinci sualınız bu olsun. Kim ərsəyə gətirib? Aşiqdirsə baxım, yoxdursa yox, vaxtımı tələf eləməyim. Aşiqdirsə, eşq əhlidirsə, vacib deyil hələ məsələn, müsəlman ola, eşq əhli olsun, aşiq olsun, ruhunda eşqin təcəssümü olsun, eşqin əlaməti olsun, ondan sonra əsərini gətirin. Yoxsa ki, o... Necə deyim, ruh üçün öldürücü zəhərdir. Saatla oturub baxasan ona, ruhunda öz mənfi təsirini qoyacaq. Məhəbbət möcüzə yaradır. Həqiqətən möcüzə yaradır.